Zövqli xanımların ünvanı olan podiumdan hər birinizə salamlar. Bugün sizlərə yeni kolleksiyamıza aid olan ipək dəstlərimizi təqdim edəcəm. Gördüyünüz stendin birinci geyimindən başlayaq. İlk öncə bu dəstimi sizlərə göstərim xanımlar. Şalvarlı dəstimizdir. İlan dərisi dizaynında, qarışıq rəng tonlarında. Köynəkdən başlayaq. Köynəyin qol və ətək hissəsi qara manjetli və qara kantlı bu şəkildə kürək dekoltesi var. Şalvarımızın isə beli rezinli, özü isə boş modeldən ibarətdir. Xanımlar, onu qeyd edeyim ki, ölçü 42-52 aralığındadır. Həmçinin mağazamızda bu rəng çeşidi mövcuddur. Baxın bu şəkildə. Kokteylli bir dəsti gəlib, gözəl xoş günlərinizi bu dəstlərindən geyinib qeyd edə bilərsiniz. Piena brendinə aid olan maraqlı bir geyimimizdir. Daha sonra keçək bu geyimimizə. Xırda noxud printlərlə, qarışıq rəngli, qabaq hissəsi bu şəkildə qızılı düymələrlə, baxın, qolunun da bu hissəsində belə rəngli kant və qolunun son uc hissəsi düyməli. Şalvarına keçək, şalvarı da eyni modeldir, boş, rahat model, bel hissəsi rezinli və iplərlə də belinin tənzimləyə bilərsiniz. Ölçü aralığı 42-52 arasındadır. Bu, payızın ən sevilən modellərindən olacaq, onu qeyd edim sizlər üçün. İndi isə keçək stentimizin son modelinə, yəni mənim əynimdə olan bu dəsti sizlərə təqdim edəcəm xanımlar. Baxın, yaxından sizlərə belə göstərim bu şəkildə. İndi isə keçək paltarın detalları haqqında danışmağa. Deməli, bu dəstimiz üçlü dəsti xanımlar, onu qeyd edim. Leopard dizaynında olan dəstimiz, baxın, alt hissəsi maykalı, üstü belə pencə ilə. Pencəyin bel hissəsi iplə sıxılaraq tənzimləmək üçün, baxın, bu şəkildə mən də görə bilərsiniz. Cib hissəsinin kənarları muncuqlu işləmələrlə qızılı düyməli. Qolunun da sonunda bu şəkildə qızılı düyməsi var. Şalvarı isə beli rezinli, cibləri də var və yan hissəsində bu şəkildə şalvarın kantı da var. Onu öz üzərimdə sizə təqdim edim. Və eyni model, boş model olan bir şalvardır. Payızın ən sevilən, ən gözəl rəngləri ilə, əsrarəngiz dizaynlarla sizlərin hər birinizi podiumda gözləyirik xanımlar.